Tovuz rayonunda ağır yol qəzası baş verib. Hadisə rayonun Qazqulu kəndində qeydə alınıb. Rayon mərkəzi istiqamətinə tərəf hərəkət edən VAZ-2106 markalı avtomobil əks istiqamətdə hərəkət edən VAZ-2107 markalı avtomobili ilə toqquşub. Nəticədə 4 nəfər İsayev Mirzə Komsomoloğlu, Məmmədov Natiq Tofiqoğlu, Qarayev Səxavət Bakiroğlu, Sadıqov Ruslan Niyazioğlu müxtəlif bədən xəsarətləri alıblar. Onlar dərhal Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onlardan İsayev Mirzənin vəziyyəti orta ağır, digər xəstələrin vəziyyəti kafi qiymətləndirilib. Faktla bağlı araşdırma aparılır.